Qısa zaman ərzində və heç bir məmurla təmasda olmadan şəffaf və asan şəkildə razılıq əldə etməklə inşaat işlərinə başlamaq mümkündürmü? Bəli, mümkündür. Elektron tikinti portalının əksas məqsədi də elə buna xidmət edir. Ətraflı sıradakı sujetdə. Bir pəncərə sistemindən müraciət elədim. Müraciət zamanı məndən bəzi sənədlər istənildi. Həmin sənədlərin arasında özəliklə torpaq sahəsinin çıxarışı mütləq şəkildə qeyd olunur, mütləq şəkildə vacibdir. Hər şeyi saytda yazıldığı kimi sırayla etdim və 10 günün sonunda biz artıq tikintiyə başladıq. Sabutay Məmmədzadə deyir ki, mənim üçün ev tikdirmək yorucu və bir o qədər də çətin proses idi. Ta ki, etikinti.gov.az elektron tikinti portalı barədə öyrənənə qədər. Vətəndaşlar məhz bu portal vasitəsilə həm fərdi yaşayış evlərinin, həm də binaların tikintisi üçün elektron formada icazə ala bilərlər. Bu portal həm ekspertizasiya tələb olunan, həm də tələb olunmayan obyektlərin tikinti və istismarına icazəyə də imkan verir. Bu zaman ekspertizasiya tələb olunan obyektlər üçün adiyyatı qurumlardan rəylər istənilir və ödəniş hökumət ödəniş portalı və Aslan Pay vasitəsilə həyata keçirilir. Ekspertiziyası tələb olunmayan obyektlər üçün isə heç bir ödəniş tələb olunmur. Portaldan Aslan imza vasitəsilə onlayn müraciət etdik. Vaxt itkisi olmadan, heç bir yerə getmədən rahat şəkildə portal vasitəsilə bu işlər yerinə yetirilir. Dövlət Şəhər Salınma Arxitektura Komitəsinin əməkdaşları bu işdə bizə köməkliklərini əsirgəmədilər. Qeyd edək ki, portala müraciət edən şəxs torpaq sahəsi üzərində tikinti aparılmasına səlahiyyət verən mülkiyyət, icarə və istifadə hüququnu təsdiq edən sənədə, tikinti layihəsinə və digər müvafiq sənədlərə sahib olmalıdır. Daha sonra istifadəçi portalda asan login vahid giriş sistemindəki identifikasiya nömrəsi elektron imza və ya asan imza vasitələrindən biri ilə şəxsi kabinetinə giriş edib, müvafiq xanaları doldurmaqla adiyyatı quruma müraciət edə bilər. 2019-cu ildən portal fəaliyyətə başlayıb və bu müddət ərzində sistemin funksionallığı təkmilləşdirilib, tətbiqi genişləndirilmişdir. Məqsədimiz tikintiyə və istismara icazə icraatı prosesini yaxın gələcəkdə tam elektronlaşmaqdır. Bugünə dək portal vasitəsilə 119 obyektin tikintisi və istismarına icazə verilib, 400-ə yaxın fərdi yaşayış evi üçün məlumatlandırma icraatı sistem vasitəsilə həyata keçirilib. Xatırladaq ki, Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən yaradılan etikinti.gov.az portalı tikintilərin dövlət reyestrinə inteqrasiya edilib və verilən icazələr avtomatik reyestrdə yerləşdirilib. Maya Sabir qızı, Bənövşə Nazim qızı, İbrahim Yusifli, Səfər Nəzirov, İTV Xəbər.